Ötən il Neftçala rayonunda pambıqçılıq üçün uğurla olub. Belə ki, rayon üzrə ümumilikdə 5972 hektar sahədə 23041 ton pambıq yığılaraq təhlil verildi və bu göstərici 21 pambıqçılıq rayonu arasında Neftçalanı 3-cü sırada qərarlaşdırıb. Bu il Neftçala rayonunda 6849 hektar sahədə çiyit səpini aparılıb. Artıq sahələrin 95%-ndə normal çıxış alınıb ki, bu da məhsulun bol olacağını ümid verir. Rayonda bu ilki hədəfi isə 40 sentdir. Uzun illərdir pambıq əkini ilə məşğul olan əmək ordendlisi Ağamirzə Mustafaev ötən il 46 hektardan 208 ton məhsul tədarük edib. Qabaqçıl pambıq ustası bu il məhsuldarlığın daha da bol olacağını qeyd edir. Səbəbi isə həm də yerli iqlimə uyğun sortların əkilməsidir. Bu illəri yenidən 46 hektar pambıq əkmişük. Bu illər məhsuldarlıq bildircinə nisbətən yüksək səviyyədə olacaq və toplayaraq pambıq məntəqəsinə təhvil verəcək. Əsasən ağdaşçı orta ekiram və bildirlərim bunun həqiqətən də məhsuldarlığını gördüm. 48, 49, 50 sentener mən pambıq yığmışam. Çit səpinini optimal sürətdə aparan fermerlər bu il pambıq sahələrini bir az da genişləndiriblər. Hazırda Neftçala rayonunda 3 pambıqçılıq şirkəti fəaliyyət göstərir ki, bu şirkətlərlə də 1635 istehsalçı müqavilə bağlayıb. Hal-hazırda aqrotexniki qaydalara uyğun olaraq qulluq tədbirləri davam etdirilir. 1-ci suvarma prosesi artıq yekunlaşdırılıb və digər gübrə, pestisid, digər tədbirlər də davam etdirilir. Fermerlərin kaldırdığı məsələlər, problemlər dərhal Dövlət Aqrar İnkişaf Mərkəzinin mütəxəssis tərəfindən nəzarətə götürülür. Qeyd edək ki, dövlət tərəfindən pambığın hər hektarına 280 manat, hər kiloqramına isə 10 qəpiy subsidiya verilir. Nuranə Əliyeva, Kürçəli Məmmədov, Neft